Bugün Çempionlar Ligasında qrup mərhələsinin ikinci turuna yekun vurulacaq. Turnirdə ölkəmizi təmsil edən Qarabağ ilk ev oyununa çıxacaq. Təmsilçimiz İtaliyanın Roma klubunu qəbul edəcək. Görüşə böyük maraq var. Belə ki, oyun üçün satışa çıxarılan 67.500 biletin hamısı satılıb. Qarabağa böyük azərkeş dəstəyi olacaq. Bu görüş həmçinin Cənubi Qafqazda ən çox insanın canlı baxacağı ilk oyun kimi tarixə düşəcək. Qeyd edək ki, Qarabağ-Roma maçı Bakı Olimpiya stadionunda keçiriləcək. Oyun saat 20:00-da başlayacaq. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.